Prezident İlham Əliyev oktyabrın 3-ündə Tərtər və Bərdə rayonlarında səfərdə olub. Dövlətimizin başçısı Tərtər şəhərinin mərkəzində Ulo Əndər Heydər Əliyevin abidəsini ziyarət edərək önünə gül dəstəsi qoyub. Dövlətimizin başçısı Tərtər Suqovşan qəsəbəsinə və Talış kəndinə gedən avtomobil yollarının açılışını edib. Prezident İlham Əliyev Talış Tapqaraqoyunu Qaşaltı naftalan avtomobil yolunun təməlini qoyub. Dövlətimizin başçısı Tərtər rayonu Talış kəndində və Suqovşan qəsəbəsində Azərbaycan bayrağını ucaldıb. Azərbaycan prezidenti Talış kəndində Erməni tərəfindən dağıdılmış Alban Udin və Pravoslav kilsələrində olub. Prezident İlham Əliyev Suqovşan 1 və Suqovşan 2 kiçik su elektrik stansiyasının yenidən qurmadan sonra açılışını edib. Azərbaycan prezidenti İlham Əliyev Vətən müharibəsi zamanı Ermənistan silahlı qüvvələrinin Smerch raketləri ilə hücumu nəticəsində Tərtər şəhərinin sakini Sahib İsmayilovun dağıdılmış evinə baxıb və onun yerinə inşa edilən yeni evdə yaradılan şəraitlə tanış olub. Prezident İlham Əliyev rayon mərkəzində Ermənistan silahlı birləşmələri tərəfindən Tərtər rayonuna müxtəlif tipli reaktiv yaylı matər sistemləri və artilleriya qurğularından atılmış mermilərə baxıb. Dövlətimizin başçısı Bərdə rayonuna gəlib. Prezident İlham Əliyev ulu öndər Heydər Əliyevin Bərdə şəhərinin mərkəzində ucaldılmış abidəsini ziyarət edərək önünə gül dəstəsi qoyub. Prezident İlham Əliyev Bərdə peşəklə sinin açılışında iştirak edib